Vətəndən vətənə bir yol salmışam. O taylı, bu taylı vətənəm dünya. Mən vəfamı bu torpaqdan almışam. Gül olub torpaqda bitənəm dünya. Enişli, yoxuşlu çığıram dizəm. Ən uca zirvədə silinməz izəm. Bilirsən yurduma qulam, kənizəm. Vətənin içində vətənəm dünya. Ləhbir olub, iz olmuşam yollara. Astar olub, üz olmuşam yollara. İşıq saçan göz olmuşam yollara. Dəz nəzər gözündən itənəm dünya. Bölünən torpağın, sönən ocağın, gəh isti, gəh sərin, soyuq qucağın, könlü şan-şan olan mən Qarabağın, gözündən könlünə ötənəm dünya. Sıxılma, sıxılma qəlbinə qara düşəndə, sinənin üstündə yara bişəndə, şəlalətə sən də dara düşəndə, səslə harayına yetənəm dünya, səslə harayına yetənəm dünya.